Bir-biri ilə qarışıq salınan iki ifadə var. Biraz zaman ayırıb duz və natrium arasında olan fərqləri aydınlaşdıraq. Bilirik ki, bunlar bir-biri ilə əlaqəlidir, amma necə fərqləndiriklərininə baxaq. Və gün ərzində nə qədər qəbul etməli olduğumuzla bağlı rəqəmləri anlamağınızı istəyirəm. Duz hər birimizin evində olan ədviyyatdır və onu yeməklərdə istifadə edirik bəzən çox duz istifadə etdiyimi düşünürəm ölçünü çay qaşığı ilə təyin edək deyək ki bu çay qaşığı ilə dolu duz götürüb onu ölçürük görürük ki bir çay qaşığı 6 qram duz tutur bunu yazıram təqribən 6 qramdır 6000 milliqram 6 qrama bərabərdir. Bu çayqaşlığı duzun miqdarıdır. Belə bir sual yaranır, bunun nə qədəri natrumdur? Bilirik ki, duz natrium xloriddir. Bu duzun kimyəvi tərkibidir. Təsəvvür etsək ki, duz qabının içərisində sadəcə natrium xlorid var, başqa heç bir qatqı və ya əlavə maddə yoxdur. Bu zaman 6000 milliqram duzun sadəcə natrium və xloriddən ibarət olduğunu düşünə bilərik. Bu birləşmənin tərkibi natrium və xlordan ibarətdir. Hər birinin özünə məxsus atom kütlə vahidi var. Onların atom kütlələrini hesablayaq hansının daha çox kütləyə sahib olduğunu deyə bilərik. Bu birləşmədə natriumun atom kütləsi 23-ə, xloridin isə 35-ə bərabərdir. Bunları toplasaq cəmi 58 edər. Bu rəqəmlər əvvəldə qeyd etdiyimiz kimi atom kütlə vahididir. Ümumi atom kütləsini hesabladıqdan sonra natrium və xlorid hissəsinin neçə faiz təşkil etdiyinə baxaq. İlk olaraq natriumu hesablaq, 23-ün 58-ə nisbəti ilə bunu hesablaya bilərik. Təqribən 40%-ə bərabər olacaq. Bu o deməkdir ki, duzun kütləsinin 40%-i Natrumun payına düşür. Qalan hissəsi xlorddur. 35-in 58-ə nisbəti ilə bu göstəricini təqribi olaraq 60% tapırıq. Məlum oldu ki, 40%i natrum, 60%-i isə xlorid hissəsi təşkil edir. Gəlin bir az əvvələ qayıdaq. Bir çay qaşığının 6 qram və ya 6000 milliqram duz tutduğunu demişdik. Burada natrum və xlorun neçə qram olduğuna baxaq. Natrumun 40% təşkil etdiyini dedik, yəni 6000 milliqram duzda 2400 milliqram natrum var. 6000 milliqram, yəni 60%, yəni 3000 200 milliqram isə xlorum payına düşür. Artıq bilirik ki, bir çay qaşığı duzda 2400 milliqram natrium var. Yəqin ki, sağlam insan üçün gündəlik qidalanmada qəbul edilməsi tövsiyə olunan duz miqdarı haqqında eşitmisiniz. Bunun normal miqdar adlandıracağam. Duzun mütəzzəm qəbul olunan miqdarı və az duzlu pəhriz normalda və az duzlu qidalandığınız zaman qəbul etməli olduğunuz duz miqdarı haqqında danışacağıq. Bunun natriumun miqdarı kimi də ifadə edə bilərik. Əvvəlcə mütəzzəm qidalanmada qəbul olunan duz və natrium miqdarına nəzər salağ. İlk olaraq natruma baxaq. Gün ərzində qəbul olunan normal miqdarı yazaq. Gündəlik qəbul edilməsi tövsiyə olunan normal natrium miqdarı təqribən 2300 milliqramdır. Az duzlu pəhriz zamanı isə orta hesabla 1500 milliqram olmalıdır. Bir çay qaşığında 1400 milliqram natrium olduğunu demişdik. 2400 və ya 2300 olduqca yaxın rəqəmlərdir. Bu səbəbdən deyə bilərik ki, gündəlik bir çay qaşığı duz qəbul etmək olar. Az duzlu pəhrizdə qəbul edilən natrium 1500 milliqramdan artıq olmamalıdır. Bir çay qaşığı duzda 2400 milliqram natrium olduğunu düşünsək, 1500 milliqram miqdar təqribən 3/2 çay qaşığı dusa müvafiq gələcək. Normada gün ərzində bir çay qaşığı duz qəbul edə bilər. Bu ümumi gündəlik miqdardır. Az duzlu qidalandıqda çay qaşığının təqribən 3/2-si qədər qəbul edilə bilər. Bu natriumun tövsiyə olunan maksimal miqdarıdır.